Bugün eğer təhsil haqqı orta hesabla 2500 manatdır Azərbaycan ali təhsil müəssisələrində bakalavr səviyyəsi üzrə. Bəzi regional ali təhsil müəssisələrində bu hətta daha aşağı qiymətdir, deyək 2000 manatdan da aşağıdır. Ali təhsilin qiyməti 500 manat olarsa daha çox adam ali təhsil almış olacaq. Amma bizə o ali təhsilli insanlar uzun müddətli vədədə iqtisadiyyatımıza və bizim gündəlik rifahımıza hansı əlavə dəyəri qatacaqlar sualı məncə daha vacib sualdır. Azərbaycanda təhsil haqqının baha olması ilə bağlı Təhsil Naziri Emin Əmrullayevın səsləndirdiyi fikir sosial şəbəkələrdə narazılığa səbəb olub. Nazirin təhsil haqqları aşağı salınarsa, bunun təhsilin keyfiyyətinə təsir edəcəyi barədə fikri bir mənalı qarşılanmayıb. Nazir bildirib ki, ölkədəki 93.100 nəfər tələbənin hər 100-dən 56-sı dövlət hesabına təhsil alır. Təhsil eksperti Nabat Əli Qulamoğlu nazirin təhsilinin keyfiyyəti ilə bağlı səsləndirdiyi fikirlərlə razılaşmır. O deyir ki, təhsil haqqının səviyyəsi ilk növbədə Azərbaycan vətəndaşının minimum yaşayış həddi ilə ölçülməlidir. İndi baxın görün, ən yaxşı bilik kim verir? Harvard verir, düzdür mü? Harvard pullu. Oxford pullu, yəni ən yaxşı təhsili verən ali məktəblər hamısı ödənişli ali məktəblərdir. Hər bir şagirdin ali məktəbə qəbul olmasını təmin elədik və pulla yox dövlət hesabına, yəni onun ödənişini dövlət elədi. Sizcə qəbulda abituriyentlər neçə bal toplayacaq? Onsuz da hazırlaşmayacaqlar. Deyəcəklər nəyimə lazım? 100-150 bal toplayım, onsuz da dövlət ödəyəcək də. Bax, belə bir mənfi tendensiya yarada bilər. Amma, bir başqa məsələdir ki, biz ödənişli təhsili elə eləməliyik ki, o təhsil uşaqlara bilik versin. Təəssüf ki, bizdə ödənişli təhsil əsasən diplom xatirinədir. Bununla mübarizə aparmaq lazımdır. Nicat Bayramzadə ödənişli əsaslarla təhsil alır. O deyir ki, pandemiyaya görə tətbiq edilən karantin rejimindən qabaq universitetin illiyi üçün işləyib ailəsinə pul verməkdə dəstək olurdu. Lakin karantin rejimi tətbiq ediləndən sonra həm özü, həm də valideyn işləmədiyi üçün illiyi verməkdə çətinlik çəkir. Nicat Təhsil Nazirinin fikirləri ilə razılaşmır. O hesab edir ki, Azərbaycanda təhsilin səviyyəsi qənaətbəxş deyil. Tələbə qonşu ölkələrin təhsil sistemi ilə Azərbaycanın təhsil sistemini müqayisə edib. Əslində Azərbaycanın tələbələri çoxusu obisi dövlətlərin təhsil sistemi baxanda paxıllıq hiss edirlər. Məsələn, biz Türkiyənin təhsil sistemini götürsək, Türkiyədə təhsilin qiyməti çox aşağıdır. Eyni vaxtda keyfiyyəti Avropa standartına qədər çatır. Ona görə də demək ki, əgər biz təhsilin qiymətini aşağı salsaq, keyfiyyəti də aşağı düşəcək, məncə məntiqsizdir. İndiki vaxtında, məsələn, mən öz universitetimlə demək istəyərdim Bakı dövlətdə, həm Sovet təhsil sisteminin elementləri və indiki Avropa sistemlərini sintez eləməklə çox səhv hərəkətidir. Ona görə də təhsil sistemi böhran yaşatdırır və tələbələr 4 il universitetdə bakalavrdan taranda, universitetdən çıxanda demək olar ki, təhsil almayıb çıxırlar. Təhsil hansını biz alırıq 4 ildən sonra mən keyfiyyət eləmir şəxsən. Ona görə də mən fikirləşirəm ki, o pulu hansı biz veririk hər il universitetdə daha da keyfiyyətli təhsil görmək istəyərdik.